bəsləyirlər və yaxşı tərbiyə alması üçün heç bir maddi mənəvi şərait əskiləmirlər. Yaşı ona çatdıqda qeyis bir məktəbə verirlər. Məktəbdə müxtəlif qəbilələrdən oğlanlı, qızlı, çoxlu şagirdlər var. Bunlar arasında amirlərlə qonşu olan qəbiləyə mənsub gözəl bir qız var. Adı Leyli. Qeyslə Leylidə qarşılıqlı meyil oyanır. Getdikcə güclənən bu meyil əvvəlcə səmimi bir dostluğa, sonra da alovlu bir sevgiyə çevrilir. Günü gündən artan bu sevgi çox keçmədən qarşı alınmaz bir eşq şəklini alır. Uşaqların bu qarşılıqlı vurğunluğu yoldaşların diqqətini çəkərək söz-söhbət mövzusuna çevrilir. Yoldaşları Qeysə Leyliyə vurğunluğu üzündən ona Məcnun ləqəbi adlandırır. Bu ləqib artıq dilən dilə yayılır. Artıq haqqında danışan Qeys Leyli ilə deyil, Məcnunla Leylinin sevgisinə çevrilir. Leylinin ailəsi məsələni bilən kimi qızlarını məktəbə getməyə qoymur. Leyli evə bağlanmış olur, Məcnunla görüşə bilmir. Lakin Məcnun sevgisinin ayrılığı tab gətirə bilmir. Leylinin yaşadığı məhəlləyə gedərək uzaqdan olsa da onu görməyə, küni yardan bu iş almağa çalışır. Övladın bu halını görən amiri, şeyxi qəbilənin axsaqqallarının bir neçəsini götürüb, Leylinin atasının yanına gedir və onun qızının öz oğlu üçün istəyir. Amma yox cavabı aldıqdan sonra ona oğlun Məcnundur. Bizə yeganə qızımızı dəli kimi ad çıxarmış birisinə necə rəva görüb verə bilərik deyir. Məcnun atası ümitsiz halda Leylinin evindən geri qayıdır. Bu mənfi cavab Qeysin məzunluğu daha da artırır. Məcnun xəstələnir. Atası həccə aparır, Kəbəyə üst tutub oğlu ilə şəfa və səadət diləyir. Lakin zəhməti hədər gedir, eşq dərdi əlac götürmür. Məcnun özündən getmiş bir halda Leylinin məhəlləsinə gedir, saatlarla gözləyir, sevgilisini görmək üçün fürsət axtarır. Leylinin adına qəzəllər qoşaraq təsirli bir səslə oxuyur. Bu qəzəllər dildən dilə dolaşaraq qəbilələr arasında yayılır. Leylinin yaşadığı məhəllənin əhalisi Məcnun bu halından təngə gəlir. Onlar öz heysiyyətlərini təhqir olunmuş hesab edirlər. Dəlinin bir onların qəbiləsindən olan qızının məsum adını dilə dişə salmasını, manları mövzu etməsindən qəzəblənir. Qəbilə cavanların bir neçəsi bunu dəlinin şəhərini dəf etmək qərarına gəlirlər. Amirin şeyxinə xəbər göndərirlər ki, Məcnun ayağını məhəlləmizdən kəs, yoxsa onu öldürəcəyik deyirlər. Şeyx oğluna öyüd verir, amma öyüdlə qarşılanacaq halda deyildi. Bu dəfə Leyl Qeysi görməyə, axtarmağa cəhd edir. Məhəllə qızları bərabər bir xurmalığa çıxır. Buradan uzaqdan uzağa olsa da Leyli Məcnun kimi ayrılıq dərdi ah fəğana başlayır. 7 gözəl 1797-ci il iyulun 31-də 4968 beytdə olan Marağa hökmdarı Axsınqurlu Əladdin Körpə Arslana itab olunmuşdur. Sasani hökmdarı Bəhram Gür haqqında şairənə bir əfsanədən ibarət olduğu üçün bəzi naşir və təhqiqatçılar üçün Bəhramnamə deyilir. Amma şair öz əsərinə Həft Peykər adlı verilir. İskəndərnamə 597-ci il, yəni milad təqviminə 1200-cü ildə Azərbaycan Atabəy hökmdarı Nüsrəddin Əbubəkir Məhəmməd adına yazılmış İskəndərnamə dastan olaraq Yunanca orijinalı itdiyi üçün şərq dillərində Yunanistanlı Klastinesin uydurma kitabından götürüldüyü qeyd olunur. Öz adəti üzrə Nizami müxtəlif qədim yeni qaynaqlardan toplayaraq işlədiyi sujeti 10540 beytlik bir məsnəvi halına çevirir. İskəndərnamə 2 hissədən ibarətdir. 6896 beytlik birinci hissə Şərəfnamə İskəndər. Yəni bilirsiniz ki, Atropatena dövlətinin satralına çevirmiş və İranı Sasanilər ərazisini fəth eləmiş böyük Yunan padşahı və Yunan imperatoruydu. İbalnamə İskəndər adlandırılırdı. Nizamidən əvvəl bu süjeti məhz İran şairi Firdosi qələmə almışdır. Nizami şübhəsiz bu məsələdən agah idi. Nizami mövzular baxımından onu anlamayandan şikayət edərkən Məhəmmədən Rəsulzadə deyirdi. Türk cəmi bir həbəşlikdə alan yox, dolğanı bir yeməkdə deyə sayan yox. Klassik İran ədəbiyyatı deyildiyi kimi yalnız farsların sərvəti deyil. Bu danışıq dilləri fars dili olmayan müxtəlif millətlərin iştirakı ilə yaradılmış müştərək bir ədəbiyyatdır. Nizaminin doğulduğu Gəncə şəhəri bülbülü yetdiyi Azərbaycan Atabəylər İmperiyasının paytaxtı olur.
Azərbaycan nizaminin danışıq dilinin türk olması əksər hallarda qaynaqlarda aydınlıq yoxdursa da, əsərlərin diqqətlə araşdırılması Gəncəlinin fars olmadığını aşkara çıxarır. Təhlil edirərkən Məhəmmədəm Rəsulzadə qeyd edir ki, Nizamidə farslıq, Nizamidəki türklük və Nizamidəki Qafqaz, Nizamidəki ruslar haqqında təsəvvürü, Nizaminin qadına münasibəti özündə təcəssüm etdirir. Nizamidə farslıq Peyğəmbərin məktubunu cıran Xosra Pəriz haqqında aydınlayan adi görüncə ünvan su gördü elə bir tutmuş insan. İran ədəbiyyatını Firdosdan sonra ən böyük yeri təbii ki, İran nizami tutur. Amma hətta epik əsərə verdiyi lir, ovqat, aşıqana dastanlarda özündə xas yenilik və psixoloji təhlil baxımından nizami Firdosu qədər daxil olmaqla İran ədəbiyyatını heç kəsin fəth edə bilmədiyi bir zirvəyə qalxmışdır. Firdosu müxtəlif dastan və əfsanə hekayətlərdən İran tarixini, fars sənələrini canlandırma və yaşatmaq üçün istifadə edirdi. Nizami isə tarixi hadisələrdən özü üçün əsas məqsəd olan həqiqət naminə, gözəllik yaratmaq üçün faydalanırdı. Nizamidə türklük Xüsusilə qoca bir qadının Sultan Səncərə xitabında öz əksini tapır. Türklərin çün yüksəldi dövlətləri, ədalətlə bəzəndi bütün elləri. Madəm ki, sən zülmə qulluq edirsən, türk deyil, qarətkar bir hindusan deyir. Klasik İran ədəbiyyatında türk sözü gözəl mənasını işləndiyi həqiqətdir. Haviz Şirazinin bir qəzəlində Torki Şirazi bəhs etdi.